Hörmətli tamaşaçılar, bugün biz Şəkimizin ən qədim məhəllələrindən biri olan Gəncəli məhəlləsindəyik. Gəncəli məhəlləsi tarixi, görkəmli şəxsiyyətləri ilə yanaşı, tarixi məkanlarımızı, tarixi yurd yerlərimizi, tariximizin, babalarımızın əks-sədasını yaşadan bir məkandır. Bax, elə götürək gördüyünüz bu meydanı. Bu meydan ta qədimlərdən Hürriyyət meydanı adlanır. Hamımıza məlumdur ki, Azərbaycan xanlığının, Azərbaycanda müstəqil xanlığının bünövrəsini quran Şəki xanları həmişə yadelli işğalçılara qarşı bir yerdə vuruşmuş, mübarizə aparmışdı. Bax, xalqla rəhbərliyin ünsiyyət yeri olmuş bu hürriyyət meydanı o vaxtdan azadlıq meydanı adlanır. Müqəddəs bir məkandayıq, qeyd elədik ki, bax gördüyünüz bu küçə görkəmli ədib, ictimai xadim, jurnalist Teymur Xəllovun adını daşıyır. Hələ indi də Şəki və ətraf rayonların əhalisinin, Respublikamızın müəyyən yerlərində tanınmış Axund Fərəcullah Pişnəmazadənin adını daşıyan küçə, Teymur Xəllovun adını daşıyan küçə, tərcüməçi jurnalist Cəlil Xəllovun adını daşıyan küçələr. Bax, qədir bilən xalqımız bu görkəmli şəxsiyyətlərin də adını bu tarixi məkanlarda yaşadıblar. Qeyd elədik ki, Hürriyyət meydanı tanınmış bir məkan olub. Şəkinin tarixində xüsusi önəm daşıyan bir yer olub. Elə Hürriyyət meydanından ayrılan hər bir küçə, hər bir dalan, hər bir balaca məhəllə də bizim üçün müqəddəs məkanlardan biridir. Əvvəllər bu küçələrdə, bu meydanda şəhərin yuxarı baş hissəsi ilə yanaşı, qala məhəlləsi də deyərdilər ki, burada Şəkinin hökumət idarələri, Şəkinin rəsmi dairələri, bax gördüyünüz, bu məhəllədə yerləşərdi. Bu küçədə hal-hazırda Azadlıq küçəsi adlanır, gördüyünüz bu küçə. Burada da Şəkinin qədim bəylərinin, Şəki tacirlərinin mülkləri, evləri yerləşib. Onların çoxusu indi düzdür, o qədər də əhəmiyyət daşımır. Orada insanlar yaşamır, ancaq bunların hamısı qədim Şəkiyə məxsus, Şəki memarlığına məxsus memarlıq inciləridir. Gəncəli məhəlləsi Şəkinin ən qədim yurd yerlərindən biridir. Vaxtı ilə Gəncəli məhəlləsində hal-hazırda Təpəbaşı adlanan məhəllə, Körpü qulağından başlayıb, bax gördüyünüz bu güldəstə ziyarətgahına qədər böyük bir qəbirsanlıq olub. Yuxarı məhəllənin sakinləri, hal-hazırda Sona qəbirsanlığının yanında yaşayan əhali bura aşağı qəbirsanlıq deyərdilər. Yəni, bu məhəllənin qəbirsanlığına aşağı qəbirsanlıq deyərdilər. İndi yaşadıqca, zaman ötdükcə gördük ki, şəhərlər qəbirsanlığa çevrilən bir vaxtda qəbirsanlıqlar da şəhərlərə çevrilir. Bax, gördüyünüz həmin aşağı qəbirsanlıqdan təkcə güldəstə ziyarətgahı və orada tək qəbir var ki, xalqın ətraf məhəllə sakinlərində inam yeri, ziyarət yeri kimi hal-hazırda da bərpa olunub, fəaliyyət göstərir. Aşağı qəbristanlıq şəhərə çevrilib, müxtəlif ticarət obyektləri, məktəblər, uşaq bağçası həmin qəbristanlığın yerində olsa da, nə səbəbdənsə, bəlkə də xalqımızın inam yeri olub, bəlkə də müqəddəs bir övliyalar olub. Nədənsə, bax gördüyünüz, sonradan abadlaşdırılmış bu tək qəbir qalıb. Adına da güldəstə ziyarətgahı deyərlər. Deyilənə görə, naçan bir seyid evladı olmuş gənc qızın yaddaşlarda qəmgin taleyi yaşayır. İndi də ətraf məhəllə sakinləri, ətraf kəndin sakinləri buraya ziyarət kimi, müqəddəs bir məkan kimi vaxtaşırı gələrlər, niyyət edərlər. Hal-hazırda biz Şəkidə ən gözəl dini memarlıq abidələrindən biri olan, tarixi memarlıq abidələrindən biri olan Cümə məscidindəyik. Elə gördüyünüz kimi də çox gözəl bir ansambl abidədir. Yəni, burada həm Cümə məscidi, həm ta ötən əsrlərdən fəaliyyət göstərən mədrəsə, həm də təmizlik rəmzi olan bütün məscidlərimizin yanında inşa edilən gözəl bir tarix abidə olan Şəkinin memarlıq abidələrindən biri hamam. Yəni, kompleks halında gördüyünüz bu məscidin abidələri
elə bil ki, minarə məsciddən ayrı olsa da, yaşıllıqlar içərisindən göylərə ucalan 28 metrdən artıq olan bu minarə də məscidimizə xüsusi yaraşıq verir. Məscidin tikintisi Şəkinin yerli memarlıq abidələri üslubunda, Şəki memarlığı üslubunda tikilmişdir. Çay daşlarından və kərpiçdən istifadə olunmuşdur. 18-ci, 19-cu əsrlərin yadigarı olan Şəki Cümə Məscidi daxili quruluşu tağlı sütunlu tikilmişdir. Bax, bu sonradan ara kəsmələrlə işlənmiş, həm kərpicdən, həm daşdan, ağaçdan işlənmiş bu ara kəsmələr aşırımların funksiyasını biraz da azaldır. Yəni, məscid özünə məxsus gözəl bir quruluşa malik olur. Burada və bildiyiniz kimi məşhur olan Azərbaycan tarixində din xadimi kimi Nur Məhməd Əfəndi fəaliyyət göstərmiş 30-cu illərdə. O da repressiyaya məruz qalmış və o Nur Məhməd Əfəndi ki, Molla Fərəc Axund kimi din xadimi ilə bərabər Şəkidə heç bir ayrı seçkiliyə bu iki böyük şəxsiyyət, bu iki böyük ruhani, heç bir dini ayrı seçkiliyə yol verməyərək insanları bir-birinə yaxınlaşdıraraq Şəkidə bu bölgədə xoş aura yaratmışlar və eyni zamanda onların bu qoyduğu bu müqəddəs birlik, bərabərlik bugün hələ də Şəkimizdə davam edir məscidlərdə insanların ayrı-ayrı təriqətlərə mənsub olan insanların bir arada namaz qılmasına və bir-biri ilə xoş münasibətdə olmasına səbəb olmuşdur. Ta qədimlərdən Şəkimizin həm bu məscidində, yəni Şəki Cümə məscidində, həm başqa məscidlərdə İslam dininin daşıyıcıları, dindar müsəlmanlar, bütün şəhər sakinləri, bütün kənd sakinləri bir yerdə dostluq, qardaşlıq, bərabərlik rəmzi olan iftar süfrəsində əyləşərdilər. Bu gün də bu gözəl adət, ənənə davam eləyir. Bax, gördüyünüz bu arxa plandakı çadırda şəhər sakinləri dinindən, mənsubiyyətindən asılı olmayaraq hamısı gəlir birlikdə iftar süfrəsində əyləşir. Bu da bizim birliyimizin, qardaşlığımızın rəmzidir. Azərbaycanın qədim şəhərlərinin çoxusunda olduğu kimi, elə Şəkidə də, hər məhəllədə məhəllə sakinlərinin, xeyriyyəçi insanlarının ucaltdığı məscidlər olmuşdur. Bax, Şəkimizdə də çox qədim dövrlərdən tikilmiş məscidlər var. Onlardan biri də həmin biz bugün çəkiliş məkanımız olan Ömər Əfəndi məscididir. Elə məscidə girən kimi ilk diqqətimizi cəlb eləyən gördüyünüz bu sənət əsəri oldu. Şəki İpək Kombinatının keçmiş sahibkarı Əsgər Ağanın vaxtı ilə Ömər Əfəndi Vəsgidinə hədiyə etdiyi bu sənət əsəri. Onun üstündə Quranda ilk ayələrdən, ilk surələrdən biri olan Fatihə surəsi İpək saplarla işlənmişdir. Buradan görürük ki, həm keçmişdə Şəkinin əhalisi məscidə, dini mərkəzlərə bağlı olmuş, dini sevgiləri olmuş, həm də bu sənət əsəri onu sübut eləyir ki, Şəkidə ipəkçilik çox geniş inkişaf eləmişdir. Şəki xalıları, Şəki xalçaları ilə yanaşı, məscidlərimizin bəzəklərinə də ipək sahibkarları xüsusi önəm verərdi. Bax, bir sənət əsəri kimi çox qiymətli bir incəsənət nümunəsi olmuşdur ki, bu məsciddə də qorunulur, saxlanılır. Şəki sənətkarlar yurdudur. Bugün bütün dünya ildə bir neçə dəfə şəhərimizə yüksək səviyyəli festivallarda qonaq da gəlir. Onlar bizim təkcə karvansalarımızı, təkcə bizim xan sarayını yox,
məscidlərimizə də çox sevə-sevə, çox maraqla baxırlar, məscidlərimizi gəzirlər. Elə Ömər Əfəndi məscidinə də baxsaq, görərik ki, Şəki sənətkarlığının nümunələri elə bu məsciddə də qorunulur, saxlanılır. Bax, gördüyünüz bu minbər də Şəki sənətkarlarının vaxtı ilə bu məscidə etdiyi bir hədiyədir. Bugün bu minbər də sənət əsəri kimi qorunulur. Şəki memarlığında məscidlərin öz yeri var, öz Şəkisi var. Hər məscid başqa bir məscidin memarlıq quruluşuna görə təkrarı olmur. Bax, belə təkrarsız memarlıq nümunələrindən biri də Ömər Əfəndi məscididir. Ömər Əfəndi məscidindəki minarə məscidlə bir yerdə gözəl bir yığcam kompozisiya təşkil edir. Elə minarənin üstündəki bəzəklər xüsusi yaraşıq verir. Şərafə hissəsinin isə heç bir memarlıqda, heç bir başqa şəhərlərdə görmədiyimiz yalnız Şəki memarlığına xas xüsusi gözəllikləri var. Bugün yenə biz Gəncəli məhəlləsindəyik. Silsilə verilişlərimizdə Gəncəli məhəlləsinin maraqlı yerlərində olduq. Elə dünən, sırağa gün biz Güldəstə ziyarətgahında, Hürriyyət meydanında, Müsəlla yerində, Pir bağında, Təpə başında, Körpü qulağında gəzdikcə görürük ki, bu məhəllə həqiqətən tarix hər qarışında, hər dalanında tariximizi yaşadır. Bax, bugün də biz Bolşevik Qulamcil deyərlər bu məhəlləyə. Gördüyünüz bu mənzildə bizim unudulmaz bəstəkarımız Şəfiqə xanım yaşayıb, Şəfiqə xanım dünyaya gəlib. Elə Bolşevik Qulamda Şəfiqə xanımın atası olub. Bolşevik Qulam, yəni Qulam Axındov, o dövrdə dediyimiz kimi Mərkəzi Komitənin xətti ilə Şəkidə Raykom katibi işləyirdi. Bir neçə dəfə Abbas bəy dəvət etdi. Hətta tələb etdi ki, bütün varını, dövlətini Sovet hökumətinə təhvil verib, keçsin onlar tərəfə. Ancaq Abbas bəy heç cürə Sovet hökuməti ilə barışa bilmirdi. Çox ağıllı tacir idi, çox zəhmətkeş tacir idi. Təkcə Şəkidə yox, Qafqazda, Tiflisdə, Batumidə onun çoxlu mülkləri, mağazaları var idi. Və bu iki qardaşın müxtəlif əqidədə olmağı Abbas bəyi çox məyus edirdi. Çox məyus edirdi və günlərin bir günü çıxış yolunu özünü tələf etməkdə. Yəni, gördüyünüz bu mənzildə özünü asmaqda gördü. Abbas bəyin özündən sonra bir evladı qaldı. Adı Bəxtiyar olan. Bu oğlan uşağı çox körpə idi. Abbas bəydən sonra Qulam Axundov həmin Bəxtiyar qardaşının evladını qəyyumluğa götürdü. O dövrlərdə bolşeviklərin ailələrini Moskvada uşaq evində həm böyüdürdülər, həm oxudurdular. Qulam Axundov da qardaşı oğlu Bəxtiyarı Moskvaya göndərdi. Krupskayanın rəhbərlik etdiyi uşaq evlərində həm oxudu, həm böyüdü. Sonrakı dövrlərdə 15-16 yaşına çatanda onu Mərdəkana göndərdilər, Mərdəkandakı uşaq evinə. Müharibəyə getdi, cəbhədən qayıdandan sonra 46-cı ildə öz atasının, öz əmisinin, bax gördüyünüz bu mülkündə varis kimi yaşadılar. Bundan başqa Abbas bəyin Batumidə də bir evladı var idi, Süleyman adında və Batumidəki evladları da bu yurtla gəldilər, yaxından tanış oldular. Bax, bu soy, bu yurt, bu yuva Bolşevik Qulamcil adlanır. Hal-hazırda bu mülkdə yaşayan yoxdur. Bu mülk, yəni bu qapı vaxtı ilə Abbas bəyin olub, Abbas bəyin evladlarından Bəxtiyar qalıb. Bir də Batumidəki Süleyman bəy. Süleyman bəyin də varislərindən bir qız qalıb, o da hal-hazırda Kuba vətəndaşıdır.